Azərbaycan dilini, tarix, folklor, adət, ənənələr, təbiəti öyrənmə məqsədi ilə yaradılan Azərbaycanı Tədqiq və Tətəbbü Cəmiyyətinin 100 illiyi tamam olur. Ölkəmizin bütövlükdə qonşu regionların öyrənilməsi istiqamətində cəmiyyətin fəaliyyətindən bəhs edilib. Azərbaycanı Tədqiq və Tətəbbü Cəmiyyəti Akademiyasının yaranması üçün zəmin formalaşdırıb və Azərbaycan elminin bugünkü səviyyəyə gəlib çatmasına öz tövbəsini verib.